Salam Arzu müəllim, xoş gördük Mən də sizi. sizi salamlayıram. Arzu müəllim, ötən həftə Minskdə MDB dövlət başçılarının növbəti görüşü keçirildi. Toplantıda Prezident İlham Əliyev də iştirak etdi. Prezident burada bir sıra məqamlara toxundu, hansı ki MDB-nin öz potensialını itirmədiyini və potensialını davam etdiyini qeyd etdi. MDB-nin qarşılıqlı əməkdaşlıq məkanı olduğunu qeyd elədi. İlk öncə onu qeyd edeyim ki, ümumiyyətlə Ukrayna hadisələrindən sonra bu görüşə maraq həddən artıq çox idi. Minsk'da keçirilən MDB dövlət başçılarının bu şuranın iclasına əsasən demək olar ki, Orta Asiyanın bütün prezidentləri, Rusiyanın prezidenti, hətta Moldovanın prezidenti qatılmışdı. Ukrayna isə orada təmsil olunurdu səfir səviyyəsində. Məhz buna görə də biraz maraq həddən artıq çox idi. Eyni zamanda qeyd etdiyiniz kimi Prezident İlham Əliyev orada öz çıxışlarında göstərdi ki, MDB məkanında müəyyən qeyri-müəyyənlik olmasına baxmayaraq bu məkan lazımdır və bu məkanda müvafiq işlər görüləcəkdir. Hansı məqamları potensial deyəndə Prezident burada nəyi nəzərdə tutur? Çox istəyirəm buna. Bilirsiniz nətər, biz həmin o MDB məkanında olan dövlətlərlə, yəni müstəqil dövlətlər birliyi deyilən qurumda biz ən yaxın qonşularıq. Eyni zamanda Prezident birinci məqamda qeyd elədi təhlükəsizlik məsələsini. Unutmaq lazım deyir ki, bizim sərhədlərimizdən çox yaxında müharibələr gedir və dünyanın siyasi problemlərinin həll olması istiqamətində addımlar atılır. İkinci məqamda Prezident qeyd elədi logistika, nəqliyyat daşınma məsələlərini. Üçüncü məsələdən biri cinayətkarlıqla mübarizə, narkotrafik və digər məsələlər oldu. Dördüncü məsələdə humanitar forum məsələsi. Prezident qeyd elədi ki, biz bu yaxından Bakıda keçirdiyi humanitar forumdan bağlı bir daha qeyd elədi ki, 60-a yaxın dövlətin nümayəndələri burada iştirak edirdi və bizim MDB məkanında görüləcək işlərimiz var və görüləcək bir qonşuluq münasibətləri, istər qeyri-siyasi məsələlərlə bağlı bu qurumda biz təmsil olmağa nətər deyim, vacib. Bu tədbirdə Ermənistanın Avrasiya İqtisadi İttifaqına qəbul olması məsələsində də baxıldı və saziş imzalandı. Ancaq bizim üçün əhəmiyyətli hissəsi o idi ki, Ermənistan Qarabağsız, yalnız öz sərhədləri çərçivəsində bu quruma daxil edildi. Bundan sonra Qarabağın aqibəti necə olacaq? Ermənistan Qarabağla hansı münasibətləri qurmalıdır? Gömrük məsələsində və digər məsələlərdə bu məsələyə aydınlıq gətirməyinizi istəyərdik. Bir az qabağa getsək, yəni Nursultan Nazarbayevin bu məsələ ilə bağlı, Ermənistanın Gömrük İttifaqına daxil olması ilə bağlı bir, necə deyim, İlham Əliyevin məktubunun oxunması məsələsi gündəmdə idi. Orada ermənilər təklif edirdi ki, Dağlıq Qarabağla birlikdə həmin Ermənistan Gömrük İttifaqına bir yerdə daxil olsun. Lakin bu, onların istəyi orada reallığa çevrilmədi. Və bu reallığa çevrilməsi istiqamətində Ermənistan Rusiya və digər dövlətlərlə iki tərəfli görüşlər keçirdi və nəhayət yenə də müsbət bir nailiyyət əldə edə bilmədilər. Bu görüşdə Ermənistanla saziş imzalamasına baxmayaraq artıq necə deyərlər Dağlıq Qarabağsız bu imzalandı. Dağlıq Qarabağsız imzalanması artıq bu Ermənistanda müəyyən ixtişaşların olmasına, müəyyən problemlərin yaranmasına gətirib çıxaran amillərdən biri olacaqdır. İxtişaşlar demişdən elə artıq Ermənistanda müqavilənin imzalaması ilə bərabər mitinqlər başladı, etiraz aksiyaları başladı. Bu məqama diqqət çəkək, elə Ermənistanda azlıq, səfalətdən əziyyət çəkən xalq bir tərəfdən dövlətin siyasətindən də narazıdır, digər xarici siyasətindən də narazıdır. Bu məqama diqqət çəkək, Ermənistan bu siyasətlə hara gedir? Bilirsiniz, istər Ermənistan rəhbərliyi, istər Serj Sarkisyan, ya buna qədər Koçaryan, hamısı Qarabağ məsələsinin üzərində gəlib dövlət başçısı oldular. Bu gün də bunların ən, necə deyərlər, siyasi arenada üzə çıxara biləcəkləri bir məsələ Dağlıq Qarabağ məsələsidir. Bu gün də artıq, necə deyərlər,
bu de facto ve de jure söhbəti var da. Bu hüquqi baxımdan Qarabağ bunlarda deyil, faktiki baxımdan da bunlarda deyil. Bugün də əgər Qarabağsız bu müqaviləyə imza atılırsa, artık demək olar ki, bunlar həm faktiki, həm hüquqi baxımdan Qarabağı itirmiş olurlar. Məhz buna görə də artık orada ixtişaslar başlanır və siz dediyiniz kimi səfalətin başlıca mənbəyindən biri artık bunlar Avropaya istiqamət götürmüşdülərsə, artık Avropa bunlardan imtina edə bilər. Və arzılıq da başlaya bilər, səfalət də başlaya bilər. Məhz buna görə də həmin imza atılan məqamdan başlayaraq Ermənistanda kütləvi narazılıqlar, mitinglər və s. artıq başlayıb. Biraz öncəki sualıma qayıdım. Yəni, Qarabağın Ermənistanla münasibətləri bundan sonra necə qurulacaq? Əgər ərazi bütövlüyü baxımından bu müqavilə imzalanıbsa, artıq Ermənistan dövlət kimi bu müqavilənin üzvüdürsə, Azərbaycan, Dağlıq Qarabağ məlumdur ki, Azərbaycanın tərkibində olan bir, necə deyilə, bir qurumdur. Artıq bunlar Dağlıq Qarabağla öz münasibətlərini gömrük hüdudları, sərhət hüdudları baxımından qurmalıdırlar. Bu da o deməkdir ki, yəni Dağlıq Qarabağ Ermənistan tərkibində deyil və faktiki oradan aralanır. Və siz bunu ayrı dövlət kimi qəbul edirsinizsə, artıq bunların arasında gömrük ittifaqına daxil olmamaq və sərhət məsələləri ortaya çıxır. Buna görə də, yəni ki, artıq yenə də qeyd etdiyim kimi, faktiki olaraq bu, bunlardan aralandı. Ermənistanın birinci mərhələdəki bu hazırki prosesdə məğlubiyyət kimi qeyd edilmək olarmı bunu? Azərbaycanın da bunun əksinə qələbəsi. Mən yenə də deyirəm, artıq bir gülləsiz mi, bir atışmasız mı, bir müharibəsiz mi? Ən böyük Azərbaycanın qələbələrindən budur ki, belə bir qurumda, gömrük qurumunda, istər Avrasiya qurumunda Dağlıq Qarabağsız Ermənistan çıxış edir. Bəli, bu Ermənistanın məğlubu və Azərbaycanın qələbəsi hesab oluna bilər. Ermənistanın Avrasiya İqtisadi İttifaqına qəbulu məsələsində bir məqam diqqət çəkir. Üç ölkə, hazır ki, üç ölkə həmin sənədi təsdiqləməlidir. Hələ bunun təsdiqlənib-təsdiqlənməyəcəyi də məlum deyil. Düz deyirsiniz. Bu müqavilənin imzalanması hələ avtomatik bunun qüvvəyə minməsi demək deyil. Bu ilkin bir prosedur başa çatdı. Bundan sonra hər bir üç dövlət, istər Belarusiya, istər Rusiya, istər Qazaxıstanda, bunlar parlamentlər səviyyəsində ratifikasiya olunmalıdır. Hələ bilmək olmaz ki, Ermənistanın bu müqaviləyə imzası bu üç dövlətin parlamentində hansı səviyyədə müzakirələrə çıxarılacaq və necə ratifikasiya olunacaq və ya ratifikasiya olunacaqmı? Bəli, bu məsələlər gündəmdə qalır. Ümumilikdə bu toplantını necə dəyərləndirmək olar? Rusiya qərb tərəfindən sanksiyalara məruz qalır. Ancaq yəqin ki, bir tərəfdən özünü göstərmək istəyir ki, biz hələ tək deyilik, biz MDB-də bizim birliyimiz var. Yəni, bu baxımdan tədbirin əhəmiyyətini necə dəyərləndirərsiniz? Bilirsiniz, bu saat bütün dünyada qlobalaşma gedir. İstər Rusiya, istər Qərb, istər Azərbaycan və digər ölkələr, dövlətlər hansısa bir quruma üzv olmalıdırlar. Mən bir daha qeyd eləmək istəyirəm. Ukrayna hadisələri bir daha göstərdi ki, hansısa təcrid olunmuş dövlətlər tək dözüm gətirə bilməz. İstər iqtisadi baxımdan, istər hüquqi baxımdan, istər hərbi baxımdan, strateji baxımdan. Məhz bəli, Rusiya bir daha Qərbə və digər ölkələrə, bunu dövlətlərə göstərmək istəyir ki, biz bir dövlət olaraq MDB məkanında əlaqələrimiz var, bizim qurumumuz var və biz bu qurumdan istər iqtisadi cəhətdən və sanksiyalara qarşı istifadə edə bilərik. Bəli, siz dediyinizdə həqiqət var. Putinin dövlət başçılarını bir araya gətirmişkən, onlara yenidən öz təşriflərini verdiyini düşünmək olarmı? Burada Gömrük İttifaqına təmsil olunsunlar, Avrasiya İttifaqına qatılsınlar və yaxud hansısa təzyiqlərin olması mümkündürmü həmin ölkələrə? Bilirsiniz, artıq söhbət Azərbaycandan gedirsə, Azərbaycan öz sözünü deyən və karbohidratlara məxsus və artıq, necə deyirəm, alıcı deyil, satıcı rolunda çıxış eləyən bir dövlətdir. Bir daha sanksiyalardan sonra Rusiyanın Azərbaycana üst tutması, Azərbaycandan kənd təsərrüfat məhsulları istiqamətində və digər məsələlərdə müraciət edərək müəyyən müqavilələr bağlanması göstərir ki,
Azərbaycana heç bir təzyiq ola bilməz və Rusiya təzyiq edə bilməz. Rusiyanın təkliflərindən biri Ermənistanın əgər bu sazişə qoşulması idisə, məsələn bizim də təklifimiz bu sazişdən bizim Qarabağ məsələsini əldə etməyimizdir. Qarabağ məsələsində nailiyyət qazanmağımız ola bilər. Buna görə də Rusiya Azərbaycana təzyiq edə bilməz. Digər ölkələr baxımından desək, məsələn Qırğızıstanda onların öz maraqları var, Tacikistanda öz maraqları var, Özbəkistanda öz maraqları var və digər dövlətlərdə öz maraqları ola bilər və müəyyən təzyiqlər də edə bilərlər. Siz biraz öncə də qeyd etdiniz ki, dövlətlərin tək-tək hansısa bir quruma qoşulmadan fəaliyyət göstərməsi mümkün deyil belə deyək. Amma Azərbaycan bugün sizin də dediyiniz kimi öz karbohidrogen ehtiyatları hesabına, özünün bugün qurduğu siyasət, iqtisadi yüksəlişi ilə bu siyasəti yeridə bilir. Yəni deyək ki, regionda yegan ölkədir, bəlkə də bu siyasəti yeridə bilən həm Qərblə münasibətləri saxlayır, həm Rusiya ilə münasibətləri saxlayır. Bu baxımdan Azərbaycan regiondakı önəmi. Bilirsiniz, Azərbaycanın regiondakı önəmini bütün demək olar ki, istər Qərb, istər Amerika Birləşmiş Ştatları, istər Şərq hamısı qeyd edir və qeyd etməkdədir. Bugün regionda lider bir dövlətə çevrilmiş Azərbaycan artıq siyasi cəhətdən də, iqtisadi cəhətdən də öz sözünü deyə bilir. Məhz bu öz sözünü deyə bildikcə regionda mühüm baş verən proseslərə, mühüm atılan mühüm addımlara öz təsirini göstərməyə qadirdir. Çox sağ olun Arzu müəllim. Mən də sizə minnətdaram.